Bu gördüyünüz ata Rəbbil Heydarov 2-ci Qarabağ savaşını ilk öndə gedən komandiri, Vətən mübaribəsi qəhrəmanı Amid Heydarovun atasıdır. Biz bu gün onu ziyarət etməyə gəlmişik. Şəhid haqqında veriləcəkdir. Şəhid atasının bir istəyi var. Deməli istəyirəm öz dilindən bildirsin. Çünki mən də deyə bilərdim ona, qoy ata özü səsləndirsin. Fövqalıda Hallar naziri Kəmaləddin Heydarovla uzunmüddətli görüşmək istəyir görüşə bilmir, nazirin qabınına düşə bilmir. Əgər nəzərə alsaq ki, həm şəhid atasıdır, həm də ki, milli qəhrəmanın atasıdır. Yəni vətən müharibəsi qəhrəmanının atasıdır. Yəni oğlu müharibədə tarix yazan bir igidin atasıdır. Nazillə görüşmək istəyir, indi şəxsi məsələsidir. Uzun müddət özü də qaldallar nazilə ilə eşir. Asaqqal, buyurun, bildirin sözünüzü. Mən Ləri şuanından Rəbi Heydərov 30 il Ləriq yanğında mühafizə hissəsində bir neçə vəzifədə işləmişəm, 30 il xidmət etmişəm. Bir neçə vaxt Kamalattin Heydarovun qabuluna düşmək istəyirəm, ona Hüvaysə vəzirin var. İşimlə bağlı ikinci qrup adliyəm. Xahiş edirdim ki, məni qəbul edəsən. İnşallah qəbul eləyər, Rəbbə tənarahat olmuyan Bəlkə də siz haralarasa müraciət eləmisiniz. Nazirin Telegram olduuşam ona. Bəli, məktub yazmışam. Məktublar çatmayıb. Mən inanmıram ki, Azərbaycan da elə bir nazir olsun ki, sizin kimi şəhid atasını qəbul eləməsin. Yəni bu boyda qəhrəmanın atasısınız. Yəni mən inanmıram ki, Azərbaycan da elə bir nazir olsun. Ola bilsin ki, məktublarınız çatmayıb onlara. Ola bilər. İnşallah biz müraciət edəyərik, onlar Fövqəladə Hallar Nazirliyinin işçiləri özləri öz nazirlərinə mə mürüzə eləyərlər, məlumat verərlər, özləriniz gəlib sizə axtarırlar. Yəqin ki, o. telefon nömrəniz də var. Məndən də istəyən olsa, mən sizin nömrənizi verərəm. Nazir özü sizinlə əlaqə saxlayar, dəvət edir sizi, görüşərsiz, nə ürəyinizdən sözünüz varsa da deyərsiz. Çox minnətdar olaram. Çox. Kemaləddin Heydərov janovlar da, generalımız, yaxşı nazirlərdən, işçisinin qadrını bilən nazirlərdən biridir. Çox ümid ki məktubum Telegram-a ona çatmış. İnşallah çatar. Narahat olun, bu videodan sonra məktubunuz nazirə çatar, özü sizinlə əlaqə saxlayacaq. Çox sağ olun. Çox sağ ol. Çox mən, sağ ol.